Hörmətli qonaqlar, xanımlar və cənablar, ilk növbədə mən sizin hər birinizi salamlayıram və söylədiyiniz xoş sözlərə görə dərin minnətdarlıq hissini bildirmək istəyirəm. Mesdames, Messieurs, tout d'abord, je voudrais bien vous remercier tout ce que vous venez de dire et je vous remercie encore une fois. Merci beaucoup. Burada olmaqdan və Yuxarı Elzas Universitetində Nizami Gəncəvi Azərbaycan Dili və Ədəbiyyatı kafedrasının açılışı mərasimində iştirak etməkdən böyük məmnunluq hissi duyduğumu bildirmək istərdim. Je voudrais souligner que vraiment je suis très heureux d'être ici et d'avoir participé à cette cérémonie qui a été consacrée à l'ouverture de la chaire de Nizami Gəncəvi pour le développement de la langue et la littérature azərbaycanaise. Bugün biz bir neçə il ərzində hazırlanan layihənin mühüm bir mərhələsini qeyd etmək üçün toplaşmışıq. Aujourd'hui, nous sommes réunis pour fêter la réalisation, le résultat d'un projet que nous avons déjà entamé à sa réalisation il y a quelques années. Dünya ədəbiyyatına, mədəniyyətinə, təhsilinə və elminə əvəzsiz töhfə vermiş dahi Azərbaycan şairi Nizami Gəncəvinin adını daşıyan Azərbaycan Dili və Ədəbiyyat Kafedrasının açılışını qeyd etmək üçün. Nous sommes là pour fêter l'ouverture de la chaire de la langue et littérature azerbaïdjanaise qui va porter au nom du Nizami Gəncəvi. Bu səbəbdən mən bu işin ərsəyə gəlməsində gətirilməsi üçün zəhməti keçən şəxslərə dərin təşəkkür hissimi bildirmək istərdim. Et je voudrais bien saisir cette occasion pour tout d'abord pour remercier à toutes les personnes qui ont quand même déployé leurs efforts pour la réalisation de ce projet. Yanılmaram qeyd etsəm ki, bu şəxslər arasında mən ilk olaraq Azərbaycan Respublikasının birinci xanımı, Heydər Əliyev Fondunun prezidenti və Azərbaycan-Fransa parlamentlərarası dostluq qrupunun sədri xanım Mehriban Əliyevin adını qeyd etməliyəm. Je pense que je ne vais pas me tromper si je vais mentionner tout d'abord le nom de Madame Mehriban Aliyeva, première dame de l'Azerbaïdjan, présidente de la Fondation Heydər Əliyev et en même temps présidente du groupe d'amitié interparlementaire de la France et de l'Azerbaïdjan, parce que c'est grâce à elle qu'on a pu réaliser ce projet. Mən həmçinin təşəkkürümü sizə, xanım Ziqlir Qanqlov, şəhər və bölgə rəhbərliyinə, cənab senator, Azərbaycan tərəfindən səfir Elçin Əmirbəyeva və səfirliyin əməkdaşlarına və hər iki tərəfdən fəaliyyət göstərən müəllim və professor heyətinə təşəkkürümü bildirmək istərdim. Je voudrais aussi remercier Madame Qanqlov pour votre effort et en même temps je voudrais remercier la direction de la ville, je voudrais remercier vous Monsieur le sénateur, je voudrais remercier l'ambassadeur de l'Azerbaïdjan en France, tous les représentants de l'ambassade de l'Azerbaïdjan et à tous les professeurs et étudiants participants ici. Azərbaycanla Fransa arasında münasibətlər dərin tarixi köklərə malikdir. Les relations azerbaïdjano-françaises, ils ont une histoire vraiment très ancienne. Aleksandr Cumanın Azərbaycanın müxtəlif şəhərlərinə səfərlər etməsi və Qafqaz səfəri əsərində ölkəmizlə bağlı xoş təəssüratlarının paylaşması, 1944-cü ilin payız aylarında 2-ci Dünya müharibəsinin gərgin dövründə Charles de Gaulle'un Bakıya gəlişi, Fransada yaşayıb yaratmış və Banin təxəllüsü ilə məşhurlaşmış Azərbaycanlı əsilli yazıcı Ümmülbanu Əsədullayeva və Azərbaycan Demokratik Respublikasının sükutu sonrası Fransaya mühacirətə gedərək Parisdə dünyasını dəyişmiş ADR-ın Xarici İşlər Naziri Əli Mərdənbay Topçubaşov bunun çoxsaylı nümunələrindən yalnız bir neçəsidir. Je voudrais citer quelques exemples, comme par exemple Alexandre Dumas qui a visité, qui a fait un voyage au Caucase. Il a écrit son roman Voyage au Caucase. En même temps, en 1944, pendant la Deuxième Guerre mondiale, Charles de Gaulle qui a effectué une visite en Azerbaïdjan. Banin, un écrivain azerbaïdjanais qui a aussi vécu en France. Monsieur Elmardan Topçubaşov qui était venu après l'effondrement de la première République démocratique de l'Azerbaïdjan, il était venu vivre à Paris. Je pense que tous ces personnages sont vraiment une bonne illustration de la présence de l'histoire ancienne entre les deux pays. Və növbəti ildə müstəqilliyimizin bərpasının 25 illiyini qeyd edən Azərbaycanla müasir Fransa Respublikası arasında əlaqələrin müstəsna şəkildə dərinləşməsinin və keyfiyyətcə yeni xarakter daşımasının biz sizinlə şahidiyik. Et l'année prochaine, nous allons fêter le 25e anniversaire de notre République, jeune République. Et je pense qu'aujourd'hui, nous témoignons vraiment l'approfondissement et le développement des relations entre l'Azerbaïdjan et la France. Dünya şöhrətli Louvre muzeyində İslam mədəniyyəti bölməsinə Azərbaycanın verdiyi töhfə,
Bakıda fransız liseyinin fəaliyyətə başlaması, yüzlərlə azərbaycanlı gənclərin Fransanın müxtəlif ali təhsil müəssisələrində təhsil alması, Fransanın regionları ilə Azərbaycanın müxtəlif regionları arasında əməkdaşlıq sazişlərinin bağlanılması belə əməkdaşlığın yalnız bir neçə nümunələridir. Les contributions de l'Azerbaïdjan pour l'ouverture du département de la culture islamique au musée de Louvre, l'ouverture du lycée français à Bakou, des centaines des Azerbaïdjanais qui continuent leur formation en France. Et tout ça, cela prouve encore une fois le niveau de la coopération entre nos deux pays. Uğurlu əməkdaşlığın nümunəsi olan layihələrdən biri də məhz sizin universitetdə reallaşıb. Un des projets qui a été bien réussi a été réalisé au sein de votre université. Dahi qadın Azərbaycan şairi Məhsəti Gəncəvinin adını daşıyan zalın açılması burada baş veribdir. Une salle qui a été ouverte et qui porte le nom de Məhsəti Gəncəvi. Ça s'est passé aussi au sein de votre université. Artıq bir ildir ki, Azərbaycan və Fransa prezidentlərinin təşəbbüsü ilə Fransız-Azərbaycan Universiteti layihəsi üzərində hazırlıq işləri aparılır və növbəti tədris ilindən etibarən bu layihəyə də uğurlu start veriləcəyinə ümid edirik. Ça fait une année qu'on a commencé à préparer le projet de l'ouverture de l'université franco-azerbaïdjanaise suite à l'initiative des deux présidents des deux pays. Et nous espérons que l'année prochaine, cette université va entamer ses activités. Xüsusilə qeyd etmək istərdim ki, Fransa tərəfindən əsas tərəfdaş kimi təyin edilən ali təhsil müəssisəsi sizin bölgəni təmsil edən Strasbourg Universitetidir. Et aujourd'hui, vraiment, on est très content qu'aujourd'hui, comme notre partenaire est votre université de Strasbourg. 21-ci əsrdə ölkələr və millətlər arasında qarşılıqlı anlayışa və hörmətə əsaslanan münasibətlərin qurulmasında təhsilin müstəsna rol oynadığını bəyan etsəm yanılmaram. Aujourd'hui, au XXIe siècle que nous sommes témoins quand même qu'il y a un problème dans le domaine au niveau international et pour tisser de bonnes compréhensions mutuelles entre les peuples et les nations, l'éducation joue un rôle important. Məhz bu səbəbdən Azərbaycan və onun prezidenti Zatərləri cənab İlham Əliyev ölkəmizdə təhsil sahəsinin inkişafına xüsusi əhəmiyyət verir. Et c'est pourquoi que notre président, M. Ilham Aliyev, qui accorde une grande importance au développement de l'éducation. Hər bir ölkə üçün, hər bir xalq üçün onun gələcəyi inkişafı və uğurları məhz insan amilindən, onun savadlı, bilikli gənclərdən asılıdır. L'avenir, le développement de chaque peuple et de chaque pays dépend du facteur humain, c'est-à-dire de la jeunesse de ce pays. Dövlət başçısının irəli sürdüyü qara qızılı insan kapitalına çevirək prinsipi ilə bu çərçivədə Azərbaycanın ən savadlı və bacarıqlı gənclərin xarici ölkələrin aparıcı ali təhsil müəssisələrində təhsili üçün dövlət təqaüdlərinin ayrılması təşəbbüsü Azərbaycanın təhsilə verdiyi diqqətin yalnız bir nümunəsidir. Notre président a eu un principe. Il a dit qu'il faut transformer l'or noir en capital humain. Et c'est pour ça qu'aujourd'hui, le gouvernement azerbaïdjanais accorde des bourses aux jeunes azerbaïdjanais pour qu'ils puissent continuer leur formation à l'étranger, dans différents pays du monde. Et ça, je pense que ça prouve encore une fois à quel point l'Azerbaïdjan accorde une importance au développement de l'éducation. İnanıram ki, bu kafedra Fransada və Avropada fransız gənclərinə və tədqiqatçılarına Nizami Gəncəvinin timsalında ölkəmizi daha yaxından tanımağa, onun ədəbiyyatını, tarixini və mədəni irsini araşdırmağa imkan yaradacaq. Et je suis sûre que cette chaire qui va porter le nom de Nizami Gəncəvi va permettre aux étudiants et aux jeunes de la France et européens pour bien apprendre, d'étudier de près l'héritage, la littérature, l'histoire et la culture de l'Azerbaïdjan. Azərbaycan dili və ədəbiyyatının öyrənilməsi üçün dəyərli bir alətə çevriləcək. Et cette chaire sera vraiment un bon instrument pour bien apprendre la langue et la littérature azerbaïdjanaise. Azərbaycanın reallıqlarını, nailiyyətlərini və çətinlikləri barədə məlumat verəcək. Et il va aussi diffuser des informations sur les réalités et sur les difficultés de l'Azerbaïdjan. Cənab senator, sizə təşəkkürümü bildirirəm. Biz bir çox hallarda həqiqəti danışmaqdan çəkinirik. Monsieur le sénateur, je voudrais bien vous remercier parce que parfois nous évitons de dire la réalité, la vérité. Terminlər axtarırıq ki, siyasi korrekt olaq. Parfois nous cherchons des termes
pour être correct politiquement. Siz yalnız dost değilsiniz, siz həmçinin cəsarətli insansınız. Vous n'êtes pas seulement un ami, vous êtes aussi un courageux. Azərbaycan ədəbiyyatının formalaşmasında mühüm rol oynayan dahi şairin adının yeni açılan kafedraya verilməsi təsadüf deyildir. Ce n'est pas par hasard qu'aujourd'hui on a donné le nom de Nizami Ganjavi à cette chaire qu'on va inaugurer dans quelques instants. Bu salonda da biz bugün həm Fransadan, həm Azərbaycandan, həm də Amerika Birləşmiş Ştatlarından nizamişünasların bir araya gəlməsini dahi Nizaminin yaradıcılığının ümumbəşəri dəyər olmasının bariz nümunəsi kimi qəbul edirik. Et aujourd'hui, dans cette salle, ici, nous voyons les représentants de la France, de l'Azerbaïdjan, même des États-Unis, qui sont présents. Et cela prouve une fois de plus la valeur qu'on accorde à la création de Nizami Ganjavi. Nizami Gəncəvi irsinin öyrənilməsi, tədqiq edilib gələcək nəsillərə ötürülməsi, bu işə digər ölkələrdən olan tədqiqatçıların cəlb edilməsi böyük əhəmiyyət kəsb edir. Étude de l'héritage de Nizami Ganjavi. En même temps, pour transmettre les valeurs de création de Nizami Ganjavi aux jeunes générations et impliquer des chercheurs étrangers pour faire des études, des thèses sur la création de Nizami Ganjavi sont très importants pour nous. Fransız gənclərinin Nizami və məqsədi Azərbaycanlı gənclərinin isə Victor Hugo, Alexander Dumas, Molière kimi dahilərin dünya miqyaslı əsərlərini Azərbaycan və fransız dillərində öyrənərək onların fəlsəfəsini dərk etməsi, mədəniyyətlər arasında baş verən toqquşmalar, ekstremizm, ayrı-seçkilik kimi mənfi unsurların geniş vüsət aldığı dövrdə ölkələrimizdə tolerantlığın güclənməsində mühüm rol oynayacağına inanırım. Je suis sûre que l'apprentissage de Nizami Ganjavi, Messadi Ganjavi par les jeunes français et en même temps les jeunes Azerbaïdjanais qui vont apprendre aussi Victor Hugo, Alexandre Dumas ou Molière, ça va permettre de renforcer la tolérance dans nos deux pays, dans ce monde qui est plein de tensions, d'extrémisme, qui a aussi aujourd'hui, pour qu'on voit vraiment des signes négatifs de la discrimination. Sonda bir daha bu layihənin ərsəyə gəlməsində töhfəsi olmuş hər kəsə minnətdarlığımı bildirir və Nizami Gəncəvi adına Azərbaycan Dili və Ədəbiyyatı Kafedrasına öz fəaliyyətində uğurlar arzu edirəm. À la fin, je voudrais une fois de plus remercier à toutes les personnes qui ont déployé leurs efforts pour la réalisation de cette chaire Nizami Ganjavi et je souhaite le succès à ces activités, à cette chaire Nizami Ganjavi. Je vous remercie.